Hər bir ölkənin və millətin sağlam gələcəyi, sürətli inkişafı onun yetişməkdə olan sağlam və savadlı uşaqlarından asılıdır. Çünki hər bir millətin gələcəyi indi böyüməkdə olan balaca fidanların əlində olacaq. Bu məqsədlə, Aksafa rayon icra hakimiyyəti başçısının sərəncamı ilə regionda ilk dəfə olaraq uşaqlar arasında Biz Heydər Nəvəsiyik adlı növbəti müsabiqə keçirilib. Müsabiqə rayonun Heydər Əliyev mərkəzində baş tutub. Maraqlısı isə odur ki, müsabiqədə yer tutan vətənpərvərlik mövzularını balaca fidanlarımız daha məharətlə oynayıblar. Müsabiqədə uşaqların oynadıqları müxtəlif uşaq tamaşaları, səhnəciklər, rəngarəng milli rəqslərimiz uşaqların zehninin inkişafına müsbət təsir göstərməklə yanaşı, onların istedad və bacarıqlarının artmasına da müsbət təsir göstərir. Hər bir müsabiqədə rayonun 40 uşaq bağçasının istedadlı uşaqları iştirak edir. Məktəbə qədər təhsil müəssisələri arasında keçirilən müsabiqədə 9 nəfərdən ibarət müxtəlif peşə sahibləri olmaqla, idarə, təşkilat və müəssisələrdən əksəriyyəti həmin müəssisələrin rəhbərləri olmaqla münsiflər heyəti təyin edilib ki, bağça uşaqlarının hazırladıqları müxtəlif oyunlarda həmin münsiflər heyəti tərəfindən real qiymətləndirilir. Bir daha qeyd edək ki, uşaq heç bir sözlə ifadə edilməyən və dəyəri heç nə ilə ölçülməyən əvəzsiz bir varlıqdır. Xalqın, dövlətin ən qiymətli sərvəti ilə uşaqlardır. Uşaqlar dövlətin gələcəyi, dövlətin möhkəmliyidir. Bu baxımdan da Aksafa rayonunun uşaq bağçaları və körpələr evi arasında 2020-ci ilin yanvar ayının 31-nə dək davam edəcək Biz Heydər Nəvəsiyik müsabiqəsi uşaqlara olan diqqət və qayğının bariz nümunəsidir. Elvin Qudratov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.